Sədaya baxırsınız. Bu gün Azərbaycanda uşaq pulu verilməsə də, dövlət az təminatlı ailələrə müxtəlif formalarda yardım göstərir. Misal olaraq deyə bilərik ki, hazırda ünvanlı sosial yardım alan 65 min ailənin 140 minə qədər üzvü uşaqlardır. Yardımların artırılması və əhatə dairəsinin genişləndirilməsi isə həmişə prioritetdir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən verilən məlumata görə bu gün ölkəmizdə 565 minə yaxın uşaq sosial təminat növləri ilə əhatə olunub. 130 minə yaxın uşağa bir dəfəlik müavinət verilir. Ailə başçısını itirməyə görə aylıq sosial müavinət və əmək pensiyası ödənilən ailələrdə 166 min nəfər. Ünvanlı dövlət sosial yardımı ilə təmin olunan ailələrdə isə 140 minə qədər uşaq var. Yəni dövlət bu gün uşaqlı ailələrə uşaq pulundan da artıq bir dəfəlik və aylıq maddi yardımlar göstərir. Ölkə üzrə ailəyə düşən sosial yardım məbləği 200 manatdan artıq, eyni zamanda da başa düşən sosial yardım məbləği isə 50 manatdır. Hazırda sosial yardım alanların 54% təxminən və bu da 140 mindən biraz çox uşaq edir ki, onlar uşaqlardır. Sosial qayğı ilə Çernobil əllərinin, birinci və ikinci dərəcə əlliyi olan şəxslərin, həmçinin 5-dən çox uşağı olan qadınların uşaqları belə əhatə olunub. Xüsusi kateqoriyada olan bəzi şəxslərin uşaqlarına da aylıq əsaslarla sosial müavinətlər ödənilir. Bunlar şəhid uşaqlardır, müharibə səbəbindən əlilliyi olan şəxslərin uşaqlarıdır. Çernobil atom elektrik stansiyasında baş verən qəzanın əsərinin aradan qaldırılması ilə bağlı əlilliyi olan şəxslərin, 20 yanvar hadisələri ilə bağlı əlilliyi olan şəxslərin uşaqlarıdır. Müddətli həqiqi hərbi xidmətdə olanların uşaqlarına verilən müavinətlər, yəni onların uşaqlarıdır. Bu xüsusi kateqoriyada olan uşaqların sayı, hansı ki sadaladığım kateqoriyalardır, bunlar da 20 mindən biraz çox uşaqlar təşkil edir. 2020-ci ildən ünvanlı sosial yardım alan ailələrin əhatə dairəsi genişləndiriləcək və yardımın məbləği isə artırılacaq. Qeyd edək ki, ailələrə ünvanlı sosial yardım verilərkən uşaqların sayına görə də məbləğ dəyişir. Günay Namazova, Cavidan İlhamoğlu, Elvin Güloğlanoğlu, Lider TV.